Azərbaycan Respublikası qanunvericiliyinə görə övladlığa götürülmüş uşaq tamamilə nikah daxilində normal təbii yolla əmələ gəlmiş uşaq statusundadır. Yəni, miras hüququ münasibətləri baxımından övladlığa götürülmüş uşaqla övladlığa götürülməmiş normal ailəyəşi uşaq arasında heç bir fərq yoxdur. Yəni, valideyn övladlığa götürülmüş olan uşağa, uşaq isə valideynə vərəsə ola bilir. Eyni zamanda bir-birlərinin miras qoyanı ola bilirlər. Nəticə itibarilə övladlığa götürülmüş olan uşağın bu cəhətdən digər ailəşi uşaqlardan heç bir fərqi yoxdur.